Salam dəyərli izləyicilərimiz, hər vaxtınız xeyir olsun. Yeni bir mənzil çəkməyə gəlmişik Xırdalanda. Mənzilimiz yerləşir Xırdalanda, deməli, icra hakimiyyətinin aşağısında, Sultan Şahlıq Sarayının yaxınlığında. Nisbətən Masazır dairəsinə də yaxındır. Deməli, probkasız ərazidə yerləşir. Heç bir probka görmədən siz şəhərə daxil ola bilirsiniz. Deməli, bura mənzilimizin giriş hissəsidir, koridor hissəsidir. Ümumi sahəsi 65 kvadratdır dəyərli izləyicilərimiz. Bura evimizin yataq otağıdır. Belə bir yataq otağı var. 2 otağın 3 otağa düzəlmə mənzildir. Deməli, yataq otağını çəkib təqdim etdim. Bura evimizin sanitar qovşağıdır. Belə bir geniş sanitar qovşağı var. Bura isə evimizin mətbəxidir. 3 otağa çox gözəl düzəlib. Yəni, olduqca genişdir evimiz. Burada evimizin qonaq otağı dəyərli izləyicilərimiz. Bir daha xatırladıram. Evimiz yerləşir Xırdalanda, Masazır dairəsinə və nisbətən icra hakimiyyətinə yaxın 3 otağa düzəlmə mənzildir. Ümumi sahəsi 65 kvadratdır. Bura isə evimizin digər yataq otağıdır. Bu yataq otağından balkonuna çıxış var. 8 mərtəbəli yaşayışlı liftli binanın birinci mərtəbəsində yerləşir. Hündür birinci mərtəbədir, aşağısı obyektdir. Aşağısı marketdir. Satış qiyməti isə 65 kvadratdır, 65 bin manatdır. Dəyərli izləyicilərimiz, çox gözəl bir təklifdir. Bu mənzili alıb hazır köçüb yaşaya biləcəyiniz bir mənzildir. Hörmətli izləyicilər, bugünlük bu qədər. Vaxtları bizə üçün çox sağ olun. Kanala abunə olub videolarımızı bəyənməyi unutmayın. Təşəkkürlər.